Quba sakini Zümrüd Əhmədova özünü yandırıb. Buna səbəb onun yaşadığı evdən çıxarılmasıdır. Şikayətçinin sözlərinə görə, həyat yoldaşı vəfat etdikdən sonra yaşadıqları evi ona vəsiyyət edib. Zümrüd Əhmədovanın baldızı Aliyə Əhmədova isə onları məhkəməyə verərək evdən çıxarıb. 34 ildir ki, ailə həyatı qurmuşam. Mən bu ailədən 3 evladım dünyaya gəlib. Ən kiçik uşağımın 30 yaşı var. Özüm də müəllimə işləyirəm neçə illərdir. Bu məmur özbaşınalığı Azərbaycanda əl çəkmir. Bu məmur özbaşınalığına bilmirəm nə vaxt son qoyulacaqsa. Ona görə ki, gəlib məni öz yaşadığım evdən heç bir qərar olmadan icraçılar çatmağa. Hal-hazırda mən gəlin gəldiyim ev qaynana qaynata yurtudur, miras yurtdur. Qaynanam qaynatam rəhmətə getdikdən sonra o ev 4 uşağa verilib, bunların çıxarışı var hər bir üçün, ayrı-ayrılıqda. Hərəsinə 5-dən 1 hissə pay verilib və mənə 5-dən 1 hissə pay darısqal olduğuna görə, az olduğuna görə, mən məcburiyyət qarşısında qalaraq Qubada icra hakimiyyətinə müraciət edərək, onun sərəncamı ilə, onun göstərişi ilə 60 kvadrat yerdə yenidən özüm üçün onların icazəsində ev inşa eləmişəm. Həmən evimi də hal-hazırda 60 kvadratımı da sənədləri var. Deməli, bu 60 kvadrat ev köhnə, miras yurt isə 119,14 kvadratda miras yurt onun yanında tikilib və qərarda yazılır ki, qərar göstərir ki, hal-hazırda icra məmurlarının əlində olduğu qərarda göstərilir ki, deməli, biz 110, deməli, mən və 3 uşağım atalarından miras qalan 119,14 kvadrat 4 otaqlı bir aynəbətdə evdən çıxarılsın. Mən də 2 il olar ki, il yarımdan da çoxdur ki, həmin sahəni boşaltmışam. Mən özüm öz əllərimlə 96-cı ildə inşa elədiyim 60 kvadrat evdə yaşayıram. Evladım oğlumla bir yerdə, oğlumun 30 yaşı var. Hələ evləndirməmişəm, subaydır, onunla bir yerdə yaşayıram. Bəlkə bir 20-25 dəfə bizim evimizdə icra işi keçirilib. İcra işində hər dəfə məmurlar gəlib deyib ki, mən bunu 119-dan çıxartmışım. 60 kvadrat, bu qərarda 60 kvadrat göstərilmir. Bunu dəfələrlə məmurlar vurğulasalar da, kənar tərəf buna məhəl qoymayaraq, zənglərlə bunları məcbur ediblər. Mən dəfələrlə bizim icra məmuru Vahidi yanında olmuşam, elçinin yanında olmuşam. Mən dəfələrlə onlara demişəm ki, axı məni niyə görə buradan çıxardırsınız? Mənim, axı bu 60 kvadrat mənim payım. Mən məcbur oldum, alıb nefti üstümə töküb ispiçkana yandırdım özümə. Düzdür, vurdumsa da ispiçka uşaqlarım məni söndürdülər, amma əlim, ayağım qıç formasında skoru gəldi, tədqiqatçı gəldi, polis nümayəndələri gəldi bura, mühafizəçilərdən əlavə və məni skorunun dalına qoyaraq, skorunu apardılar məni reanimasiya şöbəsində 3 gün yatırdılar. Bu 3 gündə bu məmurlar mənə imkan vermədilər. Mənə dedilər ki, malın dövlətin, bütün keçiddir biz dövlətin hesabına, biz ged neynisə ilə harasıysa müraciətlər. Mən məcbur oldum 3-cü gün reanimasiyadan məni bıraxmayaraq, rəsmi ərzənən ki, yəni mən sizdən xahiş edirəm ki, mən vacib işim olduğuna görə nə də olsa o səbəbkar mən özümə, mən oradan ayrılaraq yenidən gəldim evimə. Evimə gələndə məni məmurlar evə bıraxmadılar ki, sənin bütün mülkiyyətin dövlətə keçib, gidib dövlətdən alarsan. Nəysə bu momentdə də mənə əlbəyaxa oldu məmurlar. Və gəldim, çıxdım evimə. Mən orada da yatanda demişdim ki, Vahidə, Vahid, mən düzdür belə vəziyyətdə gəlib burada yatmışam. Mənim otağımda bir otağım var burada. Həmən otağımda termonun qabağında mənim bir cüt brilliant sırğam üzüğüm, bir də boyun-boyun bağım var. Xahiş edirəm, ona əl vuran olmasın. Vahid mənə bildirdi ki, telefonda evin qapıları plomludur, heç kim evə girə bilməz. Qapıda da mühafizəçi var. Dedim, lap yaxşı, mən özüm gələrəm, alaram. Nəysə, bunları mənə qoymadılar balnisada yatmağa. Mən məcbur olub balnisada 3-cü gün, reanimasiyada yatdığım 3-cü gün səhər-səhər saat 12-də axırıncı sistemimi köçürüb balnisadan uzaqlaşdım və evimə gəldim. Mən evimə daxil olmağa qoymadılar. Nəysə, zor gücünə, özümü qaxacağa, mən evimə çıxdım. Gəlib gördüm ki, qapımı sındırıblar. Həmin qapını da burada əyanı və sait kimi saxlamışam. Qapımı sındırıblar təpiqlə. Burada təpiqi yeri də var. Bilmirəm, indi qaranlıqdır, bu makasinə təpiqinə yeridir. Bax, qapım sınıb hal-hazırda, bax,
şüşələrinə baxın. Qapını sındırıblar, arxadan daha yaxşı görsənir. Sadəcə olaraq biraz beynimdə problem qaldığına görə mən qapıya əl vurub sizə göstərə bilmirəm. Qapımı sındırıblar. Mən də gəldim qapılı deyənə mühafizəçilərə dedim ki, məni qapımı kim sındırıb, kim dəlalət eləyib mənə qapıma, kim girib mənə evimə? Onun mühafizəçilərindən biri dedi ki, xanım, sənin evə baldızın oğlu Pənahov Sabir Kamal oğlu gələrək təpiqlə vurdu ki, ev mənindir, mən bilərəm, sındırdı qapını.